Hörmətli xanımlar və bəylər, salamlayıram sizləri. Bugün hazırki tədbirə Azərbaycan cəmiyyətinin müxtəlif tərəfləri, Əliyev hakimiyyətinə müxalif olan siyasi mərkəz rəhbərləri, müxalifət rəhbərləri, hüquq müdafiəçiləri, sivil toplum təmsilçiləri, media mənsubları toplaşıbdır. İlk növbədə qeyd edeyim ki, hazırki tədbirimiz dünən həbs olunan Bəxtiyar Hacıyevin ofisinə saat 15:00-a təyin olunmuşdu. Gözlədiyimiz kimi çox təəssüf ki, saat 14 belə radələrində Kaspiyan Plaza'nın mühafizə xidmətinin rəisi bizə yaxınlaşdı və bildirdi ki, qətiyyən tədbirin keçilməsinə imkan verməyəcək. Tədbirə yaxınlaşan qonaqlar buraxılmayacaq. Təbii, bunun siyasi bir göstəriş əsasında mümkün olduğunu biz bilirdik. Mübahisə açmadıq. Təşəkkür edirik. Müsahib Partiyasının başqanı Arif Hacılı ilə səfərdə olmasına baxmayaraq əlaqə saxladıq. Vəziyyəti izah etdik və Arif bəy müsahibat qərargahını bizə təklif etdi. Bugün Azərbaycanda çox təəssüf ki, yeni bir repressiv səhifə açılıbdır. Hakimiyyətin bu repressiv siyasəti öz azınlığı ilə fərqlənir. İlin əvvəli siyasi yüklü cinayət mühakimə icraatları ilə başlandı və ilin yekununda Bəxtiyar Hacıyevin timsalında yeni bir həbs yaşadı. Təkcə Bəxtiyar Hacıyevdən söhbət getmir. Təbii ki, bizim dostlarımız, hörmətli Gültəkin xanım Hacıbəyli də xüsusi iqdam qaydasında cinayət təqib altındadır. Milli Şura Koordinasiya Mərkəzinin üzvü. İlin əvvəlində Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev, hüquq müdafiəçisi İlham Aslanoğlu, jurnalist Əvəz Zeynallı, vəkil dostumuz Elçin Sadıqov və digər fəalların hesabına, xüsusilə inanclı şəxslər, Müsəlman Milli Hərəkatının üzvləri mövcud hakimiyyətin repressiya siyasətindən öz payını götürüb və açığı biz hüquq müdafiəçiləri prosesin qarşısında çox aciz bir vəziyyətdəyik. Çünki ölkədə hüquq qaydası mövcud deyil, qanunçuluq tövlükdə qara torpağa buyulanıbdır, hakimiyyət o qədər azınlaşıbdır ki, anayasa və ondan irəli gələn normativ hüquq aktının tələblərini göz ardı edir və öz repressiya siyasətini arxayın həyata keçirir. Və biz dostlarla məsləhətləşdik ki, mütləq səylərimizi birləşdirməliyik. Siyasi partiyalarla, vətəndaş cəmiyyət təmsilçilərlə, media və hüquq müdafiəçilər, vəkillərlə bərabər biz səylərimizi birləşdirib hakimiyyətə qarşı mübarizəmizi vahid mövqədən təşkil etməliyik. Məlumat verim ki, dünən Bəxtiyar Hacıyevin həbsinin hüquq tərəflərində qısaca toxunub, daha sonra isə təbii dostlarımıza söz verəcək, məsələ ilə bağlı fikirlərini dinləyək. Bəxtiyar Hacıyevin həbsi, əziz dostlar, tam saxta və qondarma motivlər üzərindən həyata keçirilibdir. Hakimiyyət Bəxtiyar Hacıyevi xuliqanlıqda və məhkəməyə hörmətsizlik etməkdə mühakimə edir. Əslində hesab edirəm ki, ən azı Bəxtiyar Hacıyevin məruz qaldığı ittihamlar üzrə elə Bəxtiyar Hacıyevi təqsir edilən şəxslərin özləri mühakimə olunmalıdır, ən azı. Bəxtiyar Hacıyevlə bərabər mən özüm dəfələrlə Daxili İşlər Nazirliyinin rəhbərliyində təmsil olunan generallarla görüşlər keçirmişik. Bakı şəhər baş polisi arasında Bəxtiyar bəyin haqlı tələbləri var idi. O hesab edirdi ki, vaxtaşırı hakimiyyətin göstərişi əsasında əldə oyuncaq olan ayrı-ayrı şəxslər Hacıyevin Şərəf vilayətini tapdalayır, onu təhqir edir və Nazir vilayət heyvazonu barəsində, Daxili İşlər Nazirliyinin barəsində, bütün bir də hökumət rəhbərliyinin barəsində ayrı-ayrı platformalarda və sosial şəbəkələrdə Hacıyev çox sərt çıxışlar edirdi. Günün birində şəhərin mərkəzində Bəxtiyar bəyi oğurladılar. Bəxtiyar bəyə qarşı insanlıqla, əxlaqla, qanunla bir araya sığmayan bir hərəkətlər etdilər. Onu çox ağır pis rəftarlara məruz qoydular. Daha sonra isə yenə də evinin qarşısından Bəxtiyar Hacıyevi bankizmin əməkdaşları oğurlayıb apardılar rəisin qarşısına. Orada rəis Bəxtiyar Hacıyevi açıq demişdi ki, sən vilayət heyvazonu barəsində çıxışları dəyəndirməlisən, tənqidləri dəyəndirməlisən. Bundan sonra bir nəticə olmadıqda təbii Hacıyev beynəlxalq səviyyədə öz əlaqələrini və ünsiyyətlərini ciddiləşdirmişdi. Bir neçə gün bundan öncə Paris Sülh Konfransında Bəxtiyar bəyin çox yüksək səviyyəli görüşləri oldu. Avropa Birliyinin şərq tərəfdaşlıq proqramı çərçivəsində Bəxtiyar bəyin geniş təmasları oldu. Yaxın günlərdə Vaşinqtona, ABŞ-a səfər olacaqdı və bu səfərin də əsas səbəblərindən biri Azərbaycan hakimiyyətinin repressiv mahiyyətinə dair sanksiyaların tezləşdirilməsidir. Bilirsiniz artıq, dünən Azərbaycan siyasi tarixində ilk olaraq bantizmin işgəncələrdə çox ciddi rol alan zabitlərindən biri artıq sanksiya siyasına düşübdür və biz çox ümid edirik ki, bu ilkdir və bununla geniş bir tərkib yaranacaq. Hakimiyyətin repressiya siyasətində rol alan nazirlər, nazir müavinləri, generallar hər biri bu sanksiyadan öz payını götürəcəkdir. Və şübhəsiz ki, ictimai rəy belə bir repressiv
deməli şiddət saçan maşının qarşısında acizdir. Mütləq siyasi güc mərkəzləri, insan hakları sahəsində fəaliyyət göstərən beynəlxalq təşkilatlar, Qərb və Avropa ölkələrinin deməli mərkəzləri məsələlərə reaksiya verməlidir. Və nəzərə almaq lazımdır ki, insan hakları heç bir ölkənin daxili işi deyil. Bu hər kəsin bildiyi bir həqiqətdir. Ona görə də Azərbaycanın daxilində avtoritar meyllərin, hökumətin və dövlətin təməllərinin nüfuz etdiyi bir şəraitdə demokratiyadan yana olan beynəlxalq təşkilatlar öz ciddi hərəkətlənmələrini ortaya qoymalıdır. Ənənəvi kəlmələrdən narahatlıq, sarsıntı içindəyik və s. kimi ifadələrdən uzaq olmaq lazımdır. Mən bu sözləri xitab edirəm, təbii ki, beynəlxalq dairələrə çox ciddi surətdə hərəkətlənmələr olmalıdır. Əgər bunlar baş verməzsə, mən hesab edirəm ki, Bəxtiyar Hacıyevə qarşı həbsdə də çox pis bir rəftar, onun iradəsini sınağa çəkəcəklər. Bir halda ki, o azadlıqda olarkən şəhərin mərkəzində Bəxtiyarı oğurlayıb onun başına xoşa gəlməz oyunlar astılar. Çox belə deyək də əxlaqsızlıqlar etdilər. Azadlıqda isə həbsdə isə bunu çox rahat və arxayın edəcəklər. Ona görə də biz bu gün dostlarımızı, həm Bəxtiyar Hacıyevi, bu günlərdə təqib altında olan Gültəşin Hacıbəylini və bölgədə siyasi məhbusları, bizdən məhbuslarını tək qoymalı deyilik. Onları taleyin ümidində buraxmalı deyilik və birgə səylərimizi birləşdirməliyik ki, hökumətin təkrar edirəm bu azğın, repressiv hərəkətlərdən geri çəkilməsinə belə deyək də nail olaq. Məndən bu qədər, təbii, mən sözü burada təmsil olunan Müxalifət Partiyasının rəhbərləri, vəkillər, vətəndaş cəmiyyəti təmsilçiləri var, onlara vermək istəyirəm. Bilmirəm, Əli bəy, buyurun. Təşəkkür edirəm, Rüfət bəy. Hörmətli xanımlar, hörmətli bəylər. Bəxtiyar Hacıyevin həbs olunması bir mənalı şəkildə siyasi repressiya aktıdır. Ona qarşı irəli sürülmüş ittihamlar olduqca gülüncdür. Biz demək olar ki, bir ildir ki, az qala real gözümüzün qarşısında izləyirik ki, Azərbaycanın hakimiyyəti, xüsusilə güc strukturları Bəxtiyar Hacıyevə qarşı sistemli şəkildə təzyiq kampaniyası aparırlar və dünən gerçəkləşmiş həbsə zəmin yaratmaqdan ötürü hər şey edirlər. Azərbaycan cəmiyyəti özü şahiddir ki, əlində olan kağızı stolun üstünə atdığına görə adamı uzun müddətli həbsə göndərmək yalnız Azərbaycan standartı ola bilər. Yalnız analogsuz idarə etmənin repressiyası ola bilər. Bu qədər absurda gəlib çıxıblar. Mən sizin diqqətinizi bu günə qədər gəlib çıxdığımız sistemli mərhələyə cəlb etmək istəyirəm. Mən hesab edirəm ki, hal-hazırda biz fikrini yaşadığımız Bəxtiyar bəyin həbsi ilə və Gültəkin xanımın məhkəməyə verilməsi ilə fikrini yaşadığımız yeni repressiya dalğası bu ilin elə əvvəlindən başlayıb. Yanvar ayından başlayıb, iki əlamətlə başlayıb, media haqqında yeni mürtəcə qanun qəbul edilib və Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev difamasiya ilə həbs olunub. Bu ilin yanvarında. Və biz xatırlayaq, ondan sonraki prosesləri biz xatırlayaq. Ondan sonra deməli həbslər davam edib, difamasiya qaydasında İlham Aslanoğlu, Abid Qafarov həbs olunub, Xalq Cəbhəsinin fəalı Gülnarə xanım cəzalandırılıb. Almaniyadan deportasiya olunmuş 8 nəfər həbs olunub. Müsəlman Birliyi Hərəkatının çox saylı fəalları həbs olunub. Azərbaycan Xalq Cəbhəsi Partiyasının 4 fəalı həbs olunub bu müddətin ərzində. Çox saylı işkəncə faktları baş verib bu müddətin ərzində. Gənc fəallara D18 hərəkatının üzvləri və digər müstəqil gənclərə qarşı aqressiv hərəkətlərə yol verilib. Bəxtiyar bəy şəxsən özü oğurlanıb, ağır işkəncələrə məruz qalıb. Sərbəst toplaşma azadlığı tam olaraq qapadılıb və sonda da Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin Hacıbəyli əsassız iddialarla məhkəməyə çıxarılıb, Bəxtiyar bəy isə artıq haqqında həbs qəti imkan tədbiri seçilib. Baxın, ilin əvvəlindən dinamikaya baxın və nə baş verdi, nəyə görə belə bir siyasət seçildi Azərbaycan hakimiyyət tərəfindən? Bunu vurgulayım ki, mən bir neçə aylıq ortada bir fasilə olub. Onu da izah edəcəm. Nəyə görə bu siyasi xətt seçilib, nəyə görə bu fasilə olub və indi İlham Əliyevin planları nədən ibarətdir? Biz bu ilin fevral ayının 22-sində qəfildən heç bir müzakirə olmadan hamımız şahid olduq ki, İlham Əliyev
Moskvaya səfər edib Rusiya ilə müttəfiqlik haqqında sənəd imzaladı. Və sənəd imzalayanda dedilər ki, biz bu sənədin üzərində bir ildir ki, işləyirdik. Yəni, biz bilmirdik, amma İlham Əliyev və hakimiyyət bilirdi ki, onlar bütün keçmiş sovet məkanını öz imperiyası kimi təsəvvür eləyən avtoritar Rusiya ilə müttəfiqliyə gedirlər, onlarla talihlərini birləşdirməyə doğru gedirlər və ona uyğun da Azərbaycandakı siyasi sistemi sərtləşdirmək, avtoritarizmi diktatura mərhələsinə keçirməkdən ötürü başlamışdılar alt yapı yaratmağa qanunvericilik səviyyəsində və eyni zamanda az çox hələ də danışan, mübarizə aparan vətəndaş cəmiyyəti nümayəndələrini, siyasi partiyaları təqib eləyib susturmağa. Bu məqsədlə bu işlər görülürdü. Biz ona o zaman bilmirdik ki, İlham Əliyevin planları nədir. Amma fevral ayının 22-sində biz bildik ki, bir il imiş ki, Rusiya ilə müttəfiqliyə doğru Azərbaycan hakimiyyəti gəlirmiş. Və sonra böyük bir savaş başlandı 2 gün sonra Rusiya ilə Ukraynanın arasında. Bir müddət İlham Əliyev gözləmə mövqeyində qaldı. Ukraynanın təşəbbüsləri artandan sonra tərəddüd yarandı. Burada deməli bir çox vətəndaş cəmiyyəti nümayəndələri, siyasi fəallarda belə bir ümid yarandı ki, artıq Azərbaycanda da bir açılım başlayır. Müəyyən keçirilən aksiyalara biraz dözümlü yanaşdılar. Amma müttəfiqləri, ideoloji rəhbərləri Putin vəziyyəti biraz toparlayan kimi yarımçıq qalmış plana doğru qayıtlar. Bax, məsələnin işi, mahiyyəti bundan ibarətdir. Ona görə də biz bunu bilməliyik ki, Azərbaycan hakimiyyəti beynəlxalq avtoritarizmin tərkib hissəsi kimi azad dünya ilə mübarizədə rol alır. Sadəcə Azərbaycan xalqı ilə mübarizə aparmır Azərbaycan hakimiyyəti. Həm də bütövlükdə həmin o azad dünyanın həm Rusiyanı təkləmək, sanksiyalara məruz qoymaq, siyasətinə qarşı öz gücü çatdığı qədər müqavimət göstərir, həm də bütövlükdə azadlıqların yayılmasının qarşısını almağa çalışırlar. Nəyə görə bunu edirlər? Aydın məsələdir. Korrupsiyanın miqyasını görürsünüz. Bəxtiyar bəy həbs olunana qədər gündəmdə nə idi? Naxçıvan Muxtar Respublikasında hökumət mediasının iddia elədiyinə görə 30 milyard manatın mənimsənilməsi. Balaca, kasıb bir vilayətində Azərbaycanın, Azərbaycan əhalisinin 25-də birinin yaşadığı təbi sərbətlər baxımından imkansız dotasiya ilə yaşayan bir ucqar vilayətdə əgər 30 milyard manat iddiaçı hökumətdir, hökumət mətbuatıdır. Bizim hesablamaq imkanımız yoxdur. Onlar bir-birlərindən kim nə qədər oğurlayıb onu hesablaya bilirlər. Özləri iddia edirlər ki, 30 milyard manatdan artıq mənimsəmədən söhbət gedir. Azərbaycan cəmiyyəti nə ilə məşğul idi? Hamı oturub hesablayırdı ki, bəs Azərbaycan miqyasında nələr oğurlanıb? Axı, əsas Azərbaycanın sərvəti olan neft, qaz, dövlət büdcəsi, vergi, gömrük, bütün nazirliklər, dövlət şirkətləri, onların hamısı Bakıdadır, Azərbaycanın başqa bölgələrindədir. Bütün o böyük biznes, banklar, holdinglər, turizm sektoru, rabitə, ticarət, hər şey axı ilk növbədə Paşa Holdingin və digər oliqarxların nəzarətindədir. Hakim ailənin və oliqarxların nəzarətindədir və millət bunu hesablayan zaman nə oldu? Hökumət əks-hücuma keçdi. Təzədən deməli, öz aləmində vətəndaş cəmiyyətini və müxalifəti özünü müdafiəyə sövq elədi. İndi biz nə ilə məşğuluq? Həmin deməli, nə Azərbaycan hakimiyyətinin oğurladığı pulları hesablamaq da ikinci plana keçdi. Naxçıvandakı talan da keçdi ikinci plana. Biz indi hamımız məcbur olub Bəxtiyar Hacıyevin müdafiəsi ilə məşğul oluruq. Və Azərbaycan hakimiyyəti sistemli şəkildə bu xətt aparır. Bilirsiniz ki, sürətli şəkildə siyasi partiyalar haqqında qanunu da ikinci oxunuşda qəbul ediblər. Siyasi partiyalar haqqında qanunun ikinci oxunuşda qəbul edilməsi, bu qanun barədə, bu layihə barədə çox uzun danışmaq istəmirəm, müzakirə olunur, bilirsiniz. Faktiki mövcud olan müxalifət partiyalarını tamamilə təcrid etmək, hətta qeydiyyatını ləğv etmək, yenilərin yaranmasına imkan verməmək qanunudur bu qanun. Bir cümlə ilə ifadə eləsək. Bunu da həyata keçirmək istəyirlər. Və bu günlərdə biz gördük ki, həmin o ittiham absurdlarını gətirib ora qədər çıxardıblar ki, artıq Milli Şura Koordinasiya Mərkəzinin üzvü Gültəkin xanım Hacıbəyliyə qarşı da belə bir saxta bir iş qurublar. Bütün bunların hamısı Azərbaycan hakimiyyətinin niyyətini göstərir ki,
Nə qədər ki, müttəfiqləri və beynəlxalq avtoritarizmin rəhbəri Putin hələ müqavimət göstərə bilir, o müddətdən istifadə edib Azərbaycan hakimiyyəti Azərbaycanda öz aləmində, öz planlarına görə müxalifəti də vətəndaş cəmiyyətində təzədən məhv eləmək, yaxud da özünü müdafiəyə sövq eləmək kimi bir proqram həyata keçirmək istəyir. Azərbaycan hakimiyyəti nəyə görə cəsarət edir belə bir iddialı planlar həyata keçirməyə? Axı, dünyanın o zamanı deyil axı. Haradan güc alır ki, bütün dünyada avtoritar rejimlər çökən bir zamanda ABŞ tərəfindən, Avropa Birliyi, demokratik dünya tərəfindən çox ciddi qərarlar verildiyi bir halda avtoritar rejimlərə qarşı nəyə ümid olub belə bir addımlara atırlar? İki ümidləri var. Bu barədə də açıq danışmaq istəyirəm. Birinci ümidləri, beynəlxalq birliyin məhz Rusiya-Ukrayna savaşına daha çox diqqət ayırdığına görə Azərbaycan hakimiyyəti ilə münasibətləri korlamayacağına, Bəxtiyar bəyində, Ələliyevində, Abid Qafarovunda, İlham İslamoğlunun da digər deməli çoxsaylı cəbhəçiləri, Müsəlman Birliyi Hərəkatının üzvlərinin həbsini xırda məsələ sayacaqlar, amma Azərbaycanla məsələn taxçı qaz anlaşmasına xələl gətirmək istəməyəcəklər, buna ümid edir. Bir də Azərbaycan xalqının susqunluğuna, bu barədə də açıq danışmaq lazımdır. Azərbaycanda ki, bu qədər ədalətsizliklər bizim gözümüzün qarşısında baş verir, bu ədalətsizliklər, bu talan, bu haqsızlıqlar yalnız siyasi müxalifətə və vətəndaş cəmiyyətinə, fəallara qarşı yönəlməyib. Bütün Azərbaycan xalqına yönəlib. Amma çox təəssüf ki, Azərbaycan cəmiyyətinin hələ də böyük çoxunluğu siyasətə qarışmıram bəhanəsi ilə özünü həmin bax bu acı gerçəklikdən kənarda tutur. Hələ də ümid edir ki, onlar əl bulaşdırmadan bu problemləri həll etmək mümkün olacaq. Boşuna ümiddir. Bütün xalqların təcrübəsi göstərir ki, bir sıra xalqlar beləsinə çalışıblar ki, başqalarının əli ilə, başqalarının fədakarlığı hesabına demokratiya gəlib çıxmaq mümkün olsun alınmayıb, axırda hamılıqla əllərini daşın altına qoyublar, sonra xilas olublar. Azərbaycan cəmiyyəti də bunu bilməlidir ki, kim olursan ol, hansı mövqedə olursan ol, zorun qabağında, represiyanın qabağında xalqın yetərincə dəstəyi yoxdursa, arxasızsan, gücsüzsə. Bunu bilmək lazımdır. Beynəlxalq aləmin mövqeyi önəmlidir, amma ən həll edici xalqımızın mövqeyidir. Və ona görə də mən fürsətdən istifadə edib xalqımıza çağırış eləmək istəyirəm ki, susmuyun. Susmuyun, ortalıqlı olan, sizin sözünüzü deyən, haqqınızı tələb eləyən, sizin üçün ilk növbədə hüquq və ədalət tələb eləyən həmin bu ictimai fəalların, siyasi müxalifətin tamamilə məhv edilməsinə dək gözləməyin. Ondan sonra Azərbaycanda daha təhlükəli bir mərhələ yarana bilər. Sonunda onsuz da məcbur olub meydanlara axşarsınız, amma o zaman artıq həmin o prosesi yönləndirəcək, onu sivil məcrada saxlaya biləcək siyasi qüvvələr olmaya bilər. Bir sıra ölkələrin təcrübəsində bu olub. Ona görə də istəyirəm ki, bizim bu müdafiəmiz Bəxtiyar bəylə bağlı iki istiqamətin hər ikisini əhatə eləsin. Hamımız bacardığımız istiqamətdə çalışaq, beynəlxalq birliyi səfərbər eləyək ki, bu baş verənlərə adekvat reaksiya versinlər. Məhz adekvat reaksiya istəyirik biz. Dünən ilk sanksiya tətbiq olunub azərbaycanlı məmurlara. Bunun davamının gəlməyini istəyirik biz. Bəli, ünvanlı şəkildə konkret olaraq insan haqlarını pozan məmurlara, korrupsiya ilə məşğul olan məmurlara qarşı beynəlxalq sanksiyaların gəlməyini istəyirik biz. Yetər artıq bu oğruların və qəddar işgəncə krallarının nazı ilə oynamaq və eyni zamanda xalqımıza səslənirik ki, nəhayət Azərbaycan xalqı taleyinə hamılıqla özü sahib çıxmalıdır. Heç ümid olmaq lazım deyil ki, bir neçə min nəfər fəal insan öz bədəndaş mövqeyi ilə bütöv bir milləti xalqsız xilas edə bilər. Xalqımız özü özünü xilas eləmək üçün hamılıqla mübarizəyə qoşulmalıdır. Diqqətinizə görə sağ olun. Teşəkkür edirəm. Hamınızı salamlayıram. Və Rüfət bəy dedi ki, biz hakimiyyətin represiyası qarşısında acizik. Əslində aciz olan biz deyil. Aciz olan İlham Əliyev. Ona görə bu üsullara əlavə. Baxın, mən bir obrazlı ifadə edeyim. Təsəvvür edin, adamı gəlir evin içində öldürürlər. Sonra ailə üzvlərinin, qohum məqrabasının onu əlaməsinə imkan vermirlər. Bəxtiyar bəyi şərləyib həbsə atırlar.
Onun tərəfdarları, media nümayəndələri, hüquq müdafiəçiləri onun ofisinə yığışıb bu məsələyə münasibət bildirmək istəyirlər. Qərargaha yığışmağa deməkdir. Əsl faşizm. Ukraynada nə baş verirsə Azərbaycanda da eyni şey baş verir. Yəni Rusiya Ukraynanın başına nə oyun açırsa Azərbaycan hakimiyyəti, İlham Əliyev hakimiyyətdə Azərbaycan xalqına, Azərbaycan xalqının hüquq və azadlıqlarına qarşı eyni şeylər edir. Baxın, Putin Ukraynanın elektrik strukturunu, infrastrukturunu, mülki obyektlərini vurur, o xalqı məhv eləmək istəyir. İlham Əliyev də eyni şey istəyir. Eyni şeydir. Xalqın hüququ yoxsa, azadlığı yoxsa, təxminən o olma bənzəyir ki, bir şəhərində elektrik enerjisi yoxdur, qazı yoxdur, suyu yoxdur. Və İlham Əliyev bunu niyə edir? Adətən avtoritar, diktatura rejimləri iki halda qəddar olurlar. Mən müşahidə eləmişəm, mənim müşahidəm hesab edirəm ki, doğrudur. Bir, tam özünə əmin olanda, o qılıncının qabağı da, arxası da kəsir, bilir ki, kəsdiyi başa sorğu yoxdur, özü üçün heç bir problem istəmir. Qabağına çıxan bütün maniələri məhv edir, doğrudur. Bir də, sonra bir, məsələn, bərabərlik vəziyyət yaranda biraz özünü üsulu aparır, çünki cəmiyyətdə bir müqamət var, beynəlxalq aləmdə bir baskı var, nəzarət var. Bir də artıq bütün şansları tükənir, imkanları tükənir, ömrünün, aqibətinin sonunu görür, ona görə də əlində olan bütün inzibati metodlardan, üsullardan, güclərdən istifadə edir. Bax, indi həmin güc, tətbiq edilən güc o deməkdir. Dünyada gedən proseslər aydındır, bax, qeyd edildi, artıq ilk stansiya gəlib. Bu stansiyalar davam edilməlidir və biz açıq şəkildə, dünya ictimaiyyətinə, beynəlxalq mərkəzlərə üz tutmaq, ardıcıl şəkildə, sistemli şəkildə şəxsən İlham Əliyevə və onun ailə üzvlərinə sanksiyaların tətbiq edilməsinə nail olmalı. Ukrayna məhv olmaq üzrədir və haqlı olaraq dünyadan imdad diləyir, tələb edir ki, bəs bizi məhv edirlər. Güclü bir harın, quldur bir rejim, bir ölkə azadlıq yolunda olan bir ölkəni məhv eləmək istəyir. Ona görə də onlardan silah istəyir, sursat istəyir, maliyyə istəyir, yardım istəyir. Biz də eyni gündəyik. Harın, quldur, oğru, cinayətkar bir rejim əlində olan bütün o belə də qanadlı raketlərlə, bu qanadlı raketlər tutaqı Daxili İşlər Nazirliyidir. O biri füzələr, məsələn, tutaqı DTX-dır, məhkəməsidir. O da onun silahlarıdır, qoşun növləridir. Və bu cəmiyyəti məhv edir. Haqlı insanları, azadlıq istəyən insanları, hüquq istəyən insanları, bunların uğurluqlarına etiraz edən insanları məhv eləmək istəyir. Alınmayacaq. Bir az da dözün. Mən tam əminəm ki, bu prosesin qabağını heç nə ala bilməyəcək. Artıq zaman məsələsidir. Ola bilsin kimsə durub deyə bilər ki, illərdir bu sözü deyirsiniz, şəxsən mən bəli, 2 il əvvəldə, 5 il əvvəldə demişəm ki, bu prosesin sonu gəlibdir. Ola bilər, müşahidələrimizdə yanıla bilər, amma indi daha obyektiv görünür, daha dəqiq görünür. Artıq bunun əleyhinə danışmaq üçün heç kəsin heç bir arqumenti yoxdur. Bu cür rejimlər getməlidir. İlham Əliyev gedib Putinlə müqavilə bağlayıb. O rejimi müdafiə edir. Dünyada rəsmən terrorçu kimi tanınan bir ölkənin hakimiyyətinlə qol boyun gəzir dünyanın gözü qarşısında. Və belə bir terrorçu ölkənin, rəsmən terrorçu ölkənin qoşunlarını Qafqaza, xüsusən də Azərbaycana sülh məramı kimi dəvət eləmiş rəhbərlik əlbəttə dünyanın gözündə terrorçunun dostudur. Və biz dünyaya da deməliyik, göstərməliyik ki, baxın, indiyənə qədər müəyyən tərəddüdlərimiz olubdur. O ilana ağı verən kərtənkələ ular məsələsi var. Putinin belə deyək, rişələri hardadır? İrandır, Azərbaycandır, Belarusdur. Bunların hesabına yaşayır. Bir anlığa təsəvvür edilən ki, Belarus da azad bir ölkə olardı. Azərbaycan da. Putin bu qədər güclü ola bilməzdi. Bu qədər özünə arxain ola bilməzdi. Təkcə tam təcrid olunmuş Rusiya Putin bu qədər qətiyyətli ola bilməzdi. Ona ilham verən Əliyevlər kimi, Lukaşenkalar kimi rejimlərdir. Bir daha bu məsələyə diqqətinizi yönəldim. Deyim ki, bu bir günlük, bir atımlıq belə barı kimi olmamalıdır. Sistemli olaraq, yəni fərqi yoxdur siyasi mənsubiyyətindən, siyasi və ya ictimai fəaliyyətinin növündən asılı olmayaraq, hakimiyyətin repressiyasına tuş gəlmiş insanlar daim müdafiə olunmalıdır və sistemli şəkildə. Və o sözləri də unudun ki, biz sosial şəbəkədə yazmaqla heç nə dəyişəsi deyil. Əlbəttə ki, meydanlar lazımdır, vacibdir, amma sosial şəbəkələrdə yazmaq çox vacibdir. Baxın, tərtər hadisələrini. Siz inanın ki, bəli, bax, bu internet, televiziyalar, sosial şəbəkələrin nəticəsində bu əmələ gəldi. Bunun nəticəsində iş beynəlxalq səviyyə getirdi, çıxdı. Yəni, biz
tərtər hadisələri üçün 100 minlər, 10 minlər meydanlara çıxıb hakimiyyəti bu adımı atmağa məcbur eləmədi ki. Amma artıq məcburdur öz cinayətlərini könülsüz olsa da, tam olmasa da etiraf etməyə davam edirlər və davamı da gələcək. Ona görə bu məsələlər sosial şəbəkələrdə aktiv olaraq, vacib olaraq qalmalıdır gündəmdə. Hər gün hər kəs özü üçün vacib saymalı ki, bir ən azı bir status bu məsələlər haqqında, Gültəkin xanım haqqında, Bəxtər bəy haqqında, Əliyev haqqında, Abid Qafarov haqqında, digər şəhərlərin həbsə atılmış və təqib edən insanlar haqqında yazılmalıdır. Qorxmayın, ürəkli olun, tam məsuliyyətlə deyirəm, bu rejimin sonu çatıb və çatacaq. Sağ olun. Təşəkkür edirəm. Bəxtiyar Elçin Sadıqov burada iştirak edir. Demək ki, Bəxtiyar Hacı hüquqlarını adil layiq edir. Elçin Sadıqov Zibeyə xanım qoşulacaq həftə ərzində müdafiəyə və Cavad Cavadov da Bəxtiyar bəy hüquqlarını qoşulacaq. Hər kəs salamlayıram və Bəxtiyar bəyə qarşı irəli sürülmüş iddialar Cinayət Məcəlləsinin 221.1-ci maddəsi və 289.1-ci maddəsidir və verilmiş ittihamlara görə cəzanın maksimum həddi bir ilə qədər azadlıqdan məhrum etmə cəzası nəzərdə tutulub. Ancaq Cinayət Prosessual Məcəlləsi bir mənalı olaraq qeyd edir ki, şəxsin barəsində həbs qəti imkan tədbirinin seçilməsi üçün ilk olaraq onun barəsində ən azı təyin edilə biləcək cəzanın həddi 2 ildən artıq olmalıdır. Və digər hallarda şəxsin qaçıb gizlənməsinin qarşısını almaq üçün şəxs həbs oluna bilər. Və burada da işin hallarda ondan ibarət ki, Bəxtiyar bəyə zəng gəlib istintaqdan və o istintaqın çağırışından vəkilindən bir yerdə gedibdir. Və Bəxtiyar bəyin yaşadığı yer, qeydiyyatda olduğu yer, o cümlədən də ölkədə tanınmış şəxs olması tamamilə bu absurd iddianı məhv edir ki, o harasa qaçıb gizlənmə ehtimalı mövcud ola bilsin. Ümumiyyətlə, mən onu qeyd edeyim ki, 15 illik vəkillik fəaliyyətim var və bu dövr ərzində mən 221.1-ci maddə ilə şəxsin həbs edilməsi praktikasına rast gəlməmişəm. Həssən ki, həmişə Məhəmməd İbrahim bəy deyir ki, məndə olub da. Həmişə siyasi sifarişlər belə praktikalar əslində qırır. Və məsələ də ondan ibarət ki, Bəxtiyar Hacıyev təkcə siyasi ictimai fəal yox, həm də hüquq müdafiəçisidir. Elə mənim hüquqlarımın müdafiə komitəsinin üzvü idi. Və onun həbsinin səbəbi də elə hüquq müdafiəsindən, insan hüquqlarının müdafiəsindən məşğul olması və son dövrlərdə keçirdiyi görüşlərdə bu məsələləri qaldırmasına görədir. Çox güman ki, gələn həftə apellyasiya məhkəməsi olacaqdır və ən azı biz istəyimiz də ondan ibarət olardı ki, onun barəsindəki həbs qəti imkan tədbiri ləğv olunsun və ən azı barəsindəki həbs qəti imkan tədbiri ev tutaxılığına əvəz olunsun. Bir daha hər birinizə, dəstəyinizə görə təşəkkür edirəm. Sağ olun. Təşəkkür edirəm hər birinizə. Mən bir daha media mənsublarına xüsusi minnətdarlığımı bildirmək istəyirəm ki, mənimlə bağlı o narahatlıq yaranan kimi, mən saxlanılan kimi ölkəmizdə o azad medianın nə qədər təmsilçisi qalıbsa, azad media qurumu qalıbsa, hamı tərəfindən diqqət gördüm, qayğı gördüm və mən sizə bir də media təmsilçilərinə səmimi minnətdarlığımı bildirmək istəyirəm ki, bu işin qısa bir zamanda ictimailəşdirilməsində sizin böyük rolunuz oldu. Eyni zamanda Bəxtiyar bəyin başına gələn bu haqsızlığa qarşı, bu qanunsuzluğa qarşı, bu irticəyə qarşı siz də oradan da deməli, bir öz fəaliyyətinizlə, öz peşəkarlığınızla bir tavır qoydunuz. Mən təbii buradan siyasi mesajlar verəcəm, amma o siyasi mesajlara keçməmişdən öncə mənimlə bağlı baş verənlərin nə qədər absurd olduğunu sübut eləmək üçün bir fakt sadəcə sizə təqdim eləyəcəm. Bugün, üzr istəyirəm, dünən 9 dekabr tarixində saat 11:29-da mənim telefonuma e-məhkəmə portalından
xəbərdarlıq gəlib və 16 dekabr saat 10:00-da Bakı şəhər Nəsimi rayon məhkəməsində 3-cü zalda xüsusi ittiham qaydasında şikayət deməli barəsində şikayət verilən şəxs Kürkək Nəcbəli Yunus qızı ilə bağlı növbəti deməli iclas keçiriləcək. Ora dəvət olunuram. Baxmayaraq ki mən 8-i özüm həmin toplantıda iştirak eləmişəm. Buna baxmayaraq bu qaydadır. Sağ olsunlar, düz eləyirlər hər ehtimala qarşı. Şəxsi məlumatlandırıb telefonuna bir xəbərdarlıq mesajı da göndərirlər. Və biz siz mənim telefonuma baxanda görürsünüz ki, mənə bundan öncə sonuncu belə xəbərdarlıq gəlib 18 avqust 2021-ci ildə başqa bir işdə Azərbaycan hökuməti mənim saxta ittihamla yenə də üzümə insanlar qoymaqla, insan alverçilərini qoymaqla, mənim evimə, mənzimə həbs qoymaqla, deməli məndən küllü miqdarda hardasa 100 min manata yaxın pul qopardılar. Və o zaman mənə gəlmişdi. Yəni, özünüz görürsünüz ki, bu müddət ərzində, barəmdə, həmin iş başlama müddət ərzində mənim telefonuma heç bir telefon nömrələrim hamısı, bax, bu telefondadır, davamlı şəkildə bu nömrələrlə əlaqəm, sizlə əlaqədə olmuşam, media mənsublarla əlaqədə olmuşam, heç bir xəbərdarlıq olmayıb. Yəni, 3 ay müddətində, bu proses başlayan müddətdə mənə heç bir xəbərdarlıq olmayıb, nə elektron məhkəmə üzərindən, nə başqa formada. Amma indi necə olur ki, siz məhkəmədə heç məndən dünən telefonumu da soruşan olmadı. İndi siz dünən bir gün fərqi ilə, halbuki mən bilə-bilə xəbərdarlığı göndərirsiniz. 3 ay ərzində harada gizlənmişdiniz? Deməli, bu oyun ona görə başlamışdı ki, mən birdən ölkəyə gəlmərəm, bu cinayət işini başlandığını xəbər tutub ölkəyə gəlmərəm, mən bura gəlim və burada o bu cinayət işi barəmdə açılsın və ölkədən çıxışma yasaq qoyulsun. Bir daha deyirəm ki, bu xam xayala düşməsinlər, bu ölkə mənimdir, bu ölkə bizimdir və biz lazım olsa bu ölkənin zindanlarında da yatacaq, amma heç bir halda bu ölkəmizi sizlərə təhvil verməyəcəyik. Baş verənlər haqqında, Bəxtiyar bəyə baş verənlər həqiqətən bir rəzalətdir, həqiqətən bir rüsvayçılıqdır və bunlar niyə baş verir? Əslində mən istəyirəm ki, təbii hamımız bilirik, bu Azərbaycan cəmiyyətini qorxutmaq məqsədi ilə atılan adımlardır. Mənə qarşı da, Bəxtiyar bəyə qarşı da, yəni biz bu cəmiyyətdə tanınan insanlarıq, beynəlxalq müstəvidə tanınan insanlarıq, çevrəmiz, əlaqələrimiz olan insanlarıq. Bütün belə deyək də keçmişimizlə təmiz insanlarıq, backgroundumuzla təmiz insanlarıq, mövqeyimiz ortadadır. Və Bəxtiyar bəyə mənə qarşı bu mesajı verməklə deyirlər ki, baxın, əgər biz Bəxtiyar bəyə cinayət işi açırıqsa, əgər biz Gültəkin Hacıbəyliyə qarşı cinayət işi açırıqsa, onda hamınıza qarşı aça bilərik. Bu ölkədə toxunulmaz insan yoxdur, bu ölkədə həbs oluna bilməyən insan yoxdur, bu ölkədə cəzalandırıla bilməyən biz hər şey eləyə bilərik. Bu mesajı cəmiyyətə verib, sadəcə cəmiyyəti qorxutmaq istəyirlər. Amma bütün bunlar niyə baş verir? Bütün bunlar çarəsizlikdən baş verir. Bütün bunlar gələcəklə bağlı ümitsizlikdən baş verir. Niyə? Baxın, son dövrlər, bax, siyasi müxalifətə qarşı təpkilər, baskıların hamısına baxın. Əli Əliyevə qarşı bir neçə dəfə saxta qurama ittiham irəli sürdülər. Hamısı o birini çıxmaqla, son işi çıxmaqla, həbsdə olandakı şərləməsini çıxmaqla xüsusi ittiham qaydasında. Hamısında birində bir yapçın, dövlət bir yapçının arxasında gizləndi, birində nə bilim başqa bir şəxsin arxasında gizləndi, başqa-başqa fiziki şəxslərin arxasında gizlənirlər ki, yox, bu ittihamın arxasında biz yoxuq, bu ittihamın arxasında dövlət yoxdur, bu ittihamın arxasında ayrı-ayrı vətəndaşdır da getdi, verdi, həbs elətdirdi. Abid Qafarova qarşı. Abid, hamı bilir ki, Abid Qafarov tərtər hadisələrini ifşa eləmişdi. Hamı bilir ki, Abid Qafarov həbs olunmamışdan əvvəl Yasamal rayon məhkəməsinin qarşısında hansı dəhşətli açıqlamaları verdi və bildirdi ki, mən hələ nələr açıqlayacağım. Tərtər məhbuslarının qadın ailə üzvlərinə qarşı, qızlarına, bacılarına, həyat yoldaşlarına qarşı olan hansı dəhşətli faktları açıqlamağa hazırlaşırdı. Adamın üzünə güya ki, Qarabağ qazilərini qoydular. Yenə də dövlət gizləndi bu dəfə xüsusi ittihamçının arxasında, Qarabağ qazilərinin arxasında ki, bizdə bir şey yoxdur. Bu fərdi vətəndaşdır, mülki şəxsdir, fiziki şəxsdir, gedir, verir, tutdurur. Bax, görürsünüz bizdən bir şey, bizdə bir şey yoxdur. İlham Aslanoğluya qarşı yenə də dövlət ortaya çıxa bilmədi. Getdi, gizləndi ayrı-ayrı vətəndaşların qarşısında. Hə, o da xüsusi ittiham qaydasına verilən işdir. Gülnarə Rəhimovaya qarşı, AXCP fəalına qarşı, bütün ölkənin gözü qarşısında Əziz Məmiyev deməli 20 iyul Tofiq Yaqublu Tofiq bəyin həyata deməli təşəbbüsü olduğu aksiyada deməli kütləvi aksiyada Əziz Məmiyevə qarşı zorakılıq olmuşdu. Bunu çəkmişdilər, göstərmişdilər, sübutları vardı. Və bu adam da Əziz Məmiyevə qarşı zorakılıq eləmiş şəxsin şəklini sosial şəbəkədə paylaşmışdı. Yəni hamının gözü qarşısında Əziz bəy ortada, digər şahidlər ortada.
Gülnara xanıma qarşı ittiham hökmü çıxdı. Yenə də sən demə, bunu edən dövlət deyil, bunu edən polis strukturları deyil, bunu edən hansısa bir polis məməkdaşı da, o da özü xüsusi ittiham qaydasında vətəndaş olaraq gelib şikayəti verib bunun arxasında. Məndə də eyni vəziyyətdir. Ha, bizə dəxilim yoxdur. Biz vətəndaşdır, bir adi bir vətəndaşdır, gedib məhkəməyə verib, məhkəmə də işini icraata qəbul edib. Mənim əzizlərim, bütün bunlar ona görədir ki, Azərbaycan hakimiyyəti dünyada baş verən proseslərdən az da olsa anlayır. Proseslərin hansı istiqamətdə getdiyini bilir. Azərbaycan dövlətinin üzərinə, irticanın üzərinə hansı təziqlərin və dalğaların gələcəyindən xəbərdardır və artıq ilk qaranquşu dünənki sanksiya qərarı idi. O bir xırda bir detaldır, deməyin ki, o xırda bir adamdır. Amma bunun ardınca Azərbaycan hakimiyyətinin üzərinə sel gələcək, tsunami gələcək. Onun xəbərdarlığı da, onun müjdəsi də ona hazırlaşılır. Bütün bunları bilir, ona görə də artıq dövlət ittihamlı işlərin arxasından çalışır ki, çəkilsin, dövlət ittihamı ilə məsələn narkotik atsın, bunları azaldır, girir ayrı-ayrı vətəndaşların arxasında gizlənir ki, bu biz deyilik, bu sıra filan kəsdir, bu filan kəsdir, bu xüsusi ittiham qaydasında mülki vətəndaşdır və bu formada siyasi tənqidçilərini cəzalandırmaq istəyir. Çünki başa düşür ki, qarşıda onu nələr gözləyir. Çünki başa düşür ki, hələ müvəqqəti onun nazından oynayırlar. Niyə onun nazından oynamağa məcburdular? Bir, o hesab edirəm ki, Avropa Komissiyasının rəhbərliyinin də bir balaca orada nətər deyirlər, yanlış oldu ki, o qaz kontraktının əhəmiyyətini hədsiz dərəcədə şişirtdilər. Çünki o əslində Avropanın qaz təchizatında elə xüsusi möhtəşəm bir əhəmiyyətli rol oynayan bir qatqı deyildi. Amma yenə də oldu, biz ona qarşı deyirik, kontraktı dəstəkləyirik, bundan sonra da bu tip kontraktları dəstəkləyəcəyik. Bir onunla bağlı biraz o düzgün mesajlar verilmədi cəmiyyətə və üstəlik Azərbaycan-Ermənistan münaqişəsi həll olunmayıb və biz bilirik ki, Putinin təsiri altında olan, Putinin birbaşa diktəsi altında olan Azərbaycan hakimiyyəti bölgədə yenidən qarışıqlıq yarada bilər, bölgədə hansısa bir Putinin istəyinlə yenidən müəyyən narahatlıqlar yarana bilər. Necə ki, təəssüf ki, sentyabr hadisələrində biz bunları yaşadıq və nəticədə Azərbaycan dövləti haqlı ikən haqsız duruma düşdü. Nəticədə 30 ilin işğalçısı, 30 ilin aqressoru öz adını bizə qoydu. Bax, belə məsələlərə görə hələ o narahatlıq var və Putin batma, quruba doğru gedən Putin rejimi öz son imkanlarından da istifadə edib bölgədə destabilizasiya yarada bilər. Ona görə də bunun qarşısını almaq üçün, bunu istəmədiyi üçün hələ ki bir müddət Azərbaycan hakimiyyətinin də belə deyək, hakimiyyətinə qarşı daha layal yanaşırlar, amma bu nə qədər davam edəcək ki? Ukrayna-Rusiya savaşının hansı səviyyədə olduğunu bilirik. O savaş bir mənalı olaraq Ukraynanın, yəni demokratiyanın, yəni azadlığın, yəni insan haqlarının qələbəsi ilə bitəcək və bundan sonra kim var ki sırada? Bundan sonra sırada bizik. Burada bundan sonra demokratikləşmə sırası Azərbaycana gəlir. Ona görə də mənim sadəcə olaraq demək istədiyim odur ki, mən əminəm ki, Bəxtiyar bəy də möhkəmdir. Mən də görürsünüz ki, Allaha şükür möhkəməm. Yəni, narahatçılıq üçün heç bir əsas yoxdur. Biz təbii ki, bir-birimizi müdafiə eləməliyik, bir-birimizin arxasında durmalıyıq, biz bu Azərbaycan hakimiyyətini ifşa etməliyik. Amma bilməliyik ki, bu sadəcə, belə deyək də, o Azərbaycan hakimiyyətinin son çabalarıdır, son cəhdləridir, müxalifəti məhv etmək cəhdləridir. Həm də bilirsiniz nəyə hesablanıb bu cəhdlər? Məsələn, Rusiyada müxalifət yoxdur, Belarusda müxalifət yoxdur. Dünya ictimaiyyətinə də o mesajı vermək istəyirlər ki, dünya ictimaiyyətinə də o mesajı vermək istəyirlər ki, görürsünüz, Azərbaycanda partnyorlarınız yoxdur, Azərbaycanda siz heç kimlə tərəf müqabilə ola bilməzsiniz. Yəni, bu məqsədlə Azərbaycanda müxalifəti, vətəndaş cəmiyyətini, müstəqil blogerləri, müstəqil jurnalistikanı sıradan çıxıb məhv etməyə çalışırlar. Ona görə də mən sözümü bundan yekunlaşdırmaq istəyirəm ki, hər şey çox gözəl olacaq, çox yaxın zamanda Azərbaycana demokratiya günəşi doğacaq, mən buna adım kimi əminəm və bu Azərbaycan hakimiyyətinin son çabalarıdır, çarəsizlikdən doğan çabalarıdır və heç bir nəticəsinin olmayacağını da bəribaşdan mənə elə gəlir ki, burada ən azı bu zalda əyləşən mübariz insanların hər biri bilir. Bəxtiyar bəyə azadlıq tələb edirəm. Təşəkkür edirəm. Hansı edir bunu?
olan yerde insanlar öz hüquqlarını tələb edirlər. İnsan hüquqları olan yerde, korunan yerde kiçik bir zümrə, kiçik bir qrup istədiyi kimi hərəkət edə bilmir və ölkəni istədiyi kimi uğurlayıb talaya bilmir. Ona görə mən sizi hamınızı təbrik edirəm, amma bir şeyi yaddan çıxartmayın ki, baxın, bizim ölkəmiz çox böyük bir yol keçirdir. Xalqımız, siyasi qüvvələr, ictimaiyyət, cəmiyyət, hamımız çox böyük bir yol keçmişik. Yəni, 30 ildir ki, biz müstəqilimizi bərpa etmişik. Amma bu uzun bir yoldur. Yəni, ölkədə insan haqlarını bərpa etmək üçün, insana dəyər verən bir sistemi yaratmaq üçün müəyyən bir dövr lazımdır. Amma altını çizərək qeyd etmək istəyirəm ki, bu dövrün, bu zamanın müəyyən bir hissəsini biz keçmişik. Və bugün postsovet məkanında nələr baş verir, bunu da hamınız görürsünüz. Demək olar ki, Azərbaycan artıq bir, iki ölkə var ki, postsovet məkanında Azərbaycan o ölkələrdən birisidir ki, həmin ölkə demokratiya ilə gəlib çıxmayıbdır. Belarus, Azərbaycan, başqa kimlər qaldı? Məncə elə ikimiz qalmışıq, demək olar ki. Düzdür, indi Qazaxstan da, Türkmenistan da, onlar da var. Amma Avropa Şurasının üzvü olmuş və yaxud üzvü olan, özünü Avropada görən yaxud Avropa Birliyinin şərq tərəfdaşlığı proqramı var ki, Azərbaycan orada iştirak edir və vaxtı ilə Belarus da orada olub. Və həmin o topluma aid demək olar ki, iki ölkə qalıb, onlardan biri də bizik. Hansına ki, demokratiya gəlməyib və insana hörmət edən bir sistem formalaşmayıbdır. Dünən Rusiyada bir həbs oldu, hamının tanıdığı, dünyaca tanınmış bir fəal, siyasi fəal, İlya Yaşin həbs olundu. Və onun həbsindən sonra, yeri gəlmiş ki, ona 8 il verdilər. Onun həbsindən sonra Azərbaycanda yenə beynəlxalq əlaqələri olan və Azərbaycanda kifayət qədər tanınan bir şəxs, Bəxtər Hacıyev həbs edildi. Biz deyəndə ki, İlham Əliyev Putindən sinkron şəkildə hərəkət edir, kimlərsə buna inanmırdı. Hətta bunu məsxərəyə salanlar da var idi. Amma bugün biz bir daha əmin olduq ki, həqiqətən də, məsələn, Ukraynada bir rutin vəziyyət yarandı. Sanki Rusiya bu müharibədə məğlub olmamış kimi özünü hiss etməyə başladı sanki. Və həmən həbs, o cümlədən də Azərbaycanda. Bir çox insan var ki, 44 günlük müharibədən sonra İlham Əliyev barəsində öz fikrini dəyişdi. Mən özüm də şəxsən bu insanları tanıyıram. Və xalqda da belə bir əminlik yarandı ki, 44 günlük müharibədən sonra Azərbaycanda insanlara hörmət edəcəklər, insanlığa hörmət edəcəklər, vətəndaşa hörmət edəcəklər. Azərbaycanda demokratiya həmən olmasa da, heç olmasa demokratik açılım olacaq və yavaş-yavaş ölkədə müəyyən dəyişikliklər olacaq. Həm iqtisadi sahədə, həm siyasi sahədə. Amma nə baş verdi? Qarabağı olmasa da, amma Qarabağın bir hissəsi olan Şuşanı, Hadrutu bizim ordumuz işğaldan azad etdi. 7 rayonumuz işğaldan azad olundu. Amma biz indi gedib həmin o bölgələrdə yaşaya bilirikmi? Gedib gələ bilirikmi istədiyimiz kimi? Doğrudur, indi orada deyirlər ki, minaları təmizləməlidirlər. Mən bunu başa düşürəm, bunun üçün müəyyən bir dövr lazımdır. Amma bunu hansı şəkildə edirlər, bunu Azərbaycan cəmiyyəti bilməlidir. Və sonra İlham Əliyev çıxıb deyəndə ki, bunun üçün bizə 20 milyard pul lazımdır. Və biz də bilirik ki, bu işlərə 20 milyard lazım deyil. Çünki beynəlxalq başqa nümunələr var ki, 25 milyard. Daha az pul xərclənib. Amma bu mövzunu da Qarabağı indi niyə azad etdik biz? Biz Qarabağı ona görə azad etdik ki, biz orada gedək yaşaya bilək, ora gedib gələ bilək. Kim iqtisadi fəaliyyətlə məşğul olmaq istəyirsə, nəinki Bakıda, nə bilim, Sumqayıtda, Gəncədə, o cümlədən də Qarabağda bu işi görə bilsin. Amma bizim gördüyümüz nədir? Biz nəinki Bakıda bunu edə bilmirik, nəinki Gəncədə bunu edə bilmirik, Sumqayıtda edə bilmirik, Mingəçevirdə edə bilmirik, Qarabağda da edə bilmirik.
Yenə də Qarabağda öz şirkətlərini, bravalarını və digərlərini tikməyə başlayıblar. Yenə də ki, bu mövzunu korrupsiyanın bir alətinə çeviriblər və hətta onu açıq şəkildə ifadə edirlər. Ondan sonra nələr baş verdi? Ondan sonra elə yenə də Bəxtiyar Hacıyevin məsələsi, günün günorta çağı insanı oğrayırlar, başına çuval indirib harasa aparırlar, təhqir edirlər. Bunu kim edər? Bunu yalnız mafiyoz üsullarla ölkəni idarə edən şəxslər edə bilər. Başqa heç kim belə bir üsula əl atmaz. Sanki İtaliya mafiyası kimi hərəkət edirlər. Amma bunu dövlət məmuru olaraq, dövlət bir vəzifəsini daşıyaraq edirlər. Yəni, 44 günlük müharibədən əvvəl Azərbaycan nə idisə, ölkəmizdə vəziyyət nə idisə, bugün də eynidir. Heç nə dəyişmir bizim ölkədə. Yaxşı, nəyə görə biz onda bu vətəndaşlarımız gedib Qarabağda qan tökürdü? Nəyə görə biz sevinirdik ki, Qarabağı biz nəhayət, Qarabağında tam olmasa da onun bir qismini işğaldan azad etdik, 7 rayonu işğaldan azad etdik. Yəni, mənə elə gəlir ki, insanlar hər şeyi artıq çox gözəl başa düşürlər. Yəni, 2 il az müddət deyil, 2 il ərzində elə bil ki, puzzle-lar bir-bir öz yerlərini aldılar. Və mən düşünürəm ki, Bəxtiyar Hacıyevin dünənki həbsi sadəcə cinayət deyil, insan haqlarına qarşı cinayət deyil. Bu həmçinin də səhvdir. Mən hesab edirəm ki, hakimiyyətin hesablamaları yanlışdır. Onlar sanki düşündülər ki, hə, Ukrayna müharibəsi uzun müddət davam edəcək, rutin hal alacaq, Putin onunla sinxron hərəkət edən İlham Əliyev düşündülər ki, Putin məğlub olmayacaq, ayaqda qalacaq və post-sovet məkanında avtoritar rejimlər ayaqda qalacaqlar, o cümlədən də Azərbaycan. Amma mən hesab edirəm ki, bu səhvdir. Səhv hesablamadır və düşünürəm ki, bunun ardı gələcək və ilk qaranquş da dünən, daha doğrusu elə bugün ABŞ-dan gəldi. Amma indi bu haqda biz daha əvvəlki natiqlər, müəyyən fikirlər söylədilər. Təbii ki, danışmaq olar bu barədə. Amma biz bir şey yaddan çıxartmamalıyıq ki, xaricdən təbii ki, xarici faktor önəmlidir. Təbii ki, biz istərdik ki, Putin məğlub olsun. Çünki o məğlub olsa, o deməkdir ki, avtoritar rejimlərə dəstək gəlməyəcək. Onlar başqa bir yollar axtarmaq məcburiyyətində qalacaq. Sözsüz ki. Amma sonuç etibarilə bu ölkədə demokratiyanı bərqərar edən biz olmalıyıq. Xaricilər yox. Nə Avropalılar, nə Amerikalılar, nə digərləri. Sadəcə onlar, yəni dünyada gedən proseslər bizim üçün bir fürsət ola bilər və olacaq. Mən şəxsən buna inanıram və şəxsən bunu görürəm və dəfələrlə bu haqda danışıram. Bugün də bax sizə açıq şəkildə bunu bəyan edirəm. Amma bizim xalqımız oyanmalıdır mütləq. Xalqı da necə oyatmaq olar? Nə qədər paradoksal olsa da elə bu həbslərini. Nə qədər paradoksal olsa da bugün Azərbaycan siyasətində nə qədər siyasətçilər, o cümlədən də ictimai fəallar, vətəndaş cəmiyyəti fəalları var ki, bax onlar öz nümunələri ilə, həqiqəti deməklə, həqiqəti örtbasır etməməklə, malalamamaqla, hər şey olduğu kimi deməklə, mübarizəsini davam etdirməklə və həbsə girərək, sınmamaqla təbii ki, cəmiyyətə bu mesajı verirlər. Bu insanlar olmasa, təbii ki, hesab edirin ki, xalq adında da heç nə qalmayacaq. Xalq nə deməkdir? Xalq sadəcə bir kütlə deyil. Xalq intellekti olan insanların həmçinin bir toplumudur. Xalq siyasi bir anlayışdır. Və bir çox insan var ki, deyir ki, Azərbaycan xalqı bu nöqtəyi nəzərdən hələ formalaşmıyor. Mən bayaq dedim, bu uzun bir yoldur, formalaşma yoludur. Amma biz bir yolu keçirik və mən hesab edirəm ki, heç də hevslənməməliyik ki, belə yanlış anlaşılmayın burada, çox xahiş edirəm. Həbslərlə nəyisə hakimiyyət nail olacaq və həbslərlə istədiyini edəcək. Mən tam əksini düşünürəm. Hətta yeri gəlmişkə, Mahatma Gandhinin bir sözü vardı, onu sizin yadınıza salın, bundan da öz nitkimi bitirim.
Mahatma Gandhi deyirdi ki, ne kadar çok insan həbs olunsa, ne kadar çok insan həbsə girsə ve hakimiyyət görsə ki, artık həbs edəcək insan, yani yer kalmayıbdır o insanları həbs atmaq üçün, hakimiyyət onda başa düşəcək ki, yox, burada mən heç nə edə bilməyəcəm. Belə, mənim sizə demək istədiklərim bana ibarət. Sağ olun. Hörmətli xanımlar, hörmətli bəylər, ilk olaraq Cavad Partiyasının qərargahında sizi beynəlxalq İnsan Hüquqları Günü münasibəti ilə Cavad Partiyasının başkanı Arif Azın adından təbrik edirəm. Toplaşdığımız məsələ hər birimizə məlumdur və burada əgər qısaca bunu xarakterizə eləsək deyə bilərik ki, Bəxtiyar Hacıyevin həbsi siyasidir, sifarişlidir, yanlışdır, zərərlidir və dözümsüzlüyün nümunəsidir. Və burada çıxış edənlər, məndən əvvəl çıxış edənlər hər birisi bu istiqamətdə müəyyən məsələləri dedilər. Və hər birilə razıyam və sonuncu çıxışçının söylədiyi fikri mən də qeyd etmək istəyirəm ki, İlham Əliyev son zamanlar öz hərəkətlərini bütün hallarda Putinlə paralel aparmağa, onun elədiklərini sanki Azərbaycanda tətbiq eləməklə məşğuldur. Eləcə də dünənləri Yaşinin həbsindən sonra da Bəxtiyar Hacıyevin həbsi də ona bir nümunə ola bilər. Hakimiyyət nümayəndələri bəzən televizorlarda, bəzən çıxışlarında deyirlər ki, Azərbaycanda yüksək vəzifələrdə çalışmaq üçün yüksək təhsilli adamları axtarırıq, tapa bilmirik. Əslində tapırlar. Yüksək təhsilli yox. Həm yüksək təhsilli, həm də onların hər bir sözə ləbbek deyən adamlar tapırlar və onları gətirib kənd təsərrüfatı naziri qoyurlar, onların gətirib mədəniyyətdən xəbəri olunanın mədəniyyət naziri qoyurlar. Çünki o adamlar xarakterizə hakimiyyətin dediyini 100% həyata keçirən adamlardır deyə onları vəzifəyə qoyurlar. Amma Bəxtiyar Hacıyev kimi Harvard təhsilli insanı işlə təmin eləməyə belə gücləri çatmır. Çünki ehtiyat edirlər. Çünki qorxurlar ki, Bəxtiyar Hacıyev kimi Harvard təhsilli və digər elə kifayət qədər Azərbaycanda yüksək təhsilli insanlar var ki, onlar əqidəsini heç nəyə satmaq istəmirlər, heç nəyə satmırlar və hakimiyyət də onları vəzifələ və yaxud da ki, işlə də təmin eləmir, onlar məcbur olub təzədən xarici ölkələrə gedib, xarici ölkələrdə çalışmağa başlayırlar. Qarabağı 44 günü müharibədə Azərbaycan xalqı azad elədi. Bu, Azərbaycan xalqının yumruğu idi. İlham Əliyevin yumruğu da örüdü. Bəxtiyar Hacıyevi də həbs elətdirən İlham Əliyevdir, sifarişçi İlham Əliyevdir, başqaları deyil. Və biz bu nöqtədən yapışmalıyıq və bu nöqtənin üzərinə getməliyik ki, ölkədə son zamanlar baş verən bütün mənfilikləri hamısının başında İlham Əliyev durur. Qarabağlıların, məcburi köçkünlərin öz torpaqlarına qayıtmaması bəhanəsinin güya onlar minadan təmizlənməlidir deməsi ilə təkcə bununla əlaqələndirilməsi çox böyük yanlışdır. Burada Qarabağlılar da yəqin var, bilirlər ki, Cəbrayılda Sovet dövründə 42 min hektar torpaq sahəsi, əkin sahəsi olub. Amma bu illəri Cəbrayılda 100 min hektar torpaq sahəsini əkiblər. Belə çıxır ki, əhalinin torpaq sahəsini də, örüşləri də, bütün yataqları da hamısını əkiblər və həmən 100 min hektarda mina olmayıb. Belə ki, orada söhbət ondan getdi ki, Cəbrayıl cəmaatına da ora getməyə imkan yaratmaq lazımdır. Bir dənə köhnə maşını apardılar, saldılar harasa, taxıl yığılmış, taxıl əkilib, biçilib, hər şey gedib orada mina olmayıb. Sonradan orada həmən zonada bir maşın partlatdılar ki, güya bu minadan partlayıb. Yəni, Azərbaycan xalqı, xüsusən Qarabağlılar, məcburi köçkünlər bunu bilirlər, bilməlidirlər. Kim bilmirsə bilsin.
Ne kadar ki Rusiyanın sülh məramları adı altında ordusu, qüvvəsi, əskəri, saldatı Azərbaycan ərazisindədir, nə məcburi köçkünlər o torpaqlara qayıda bilməyəcəklər, nə də Azərbaycanın bayrağı Xankəndində olmayacaq. Və biz hər birimiz Azərbaycanda dəyişiklik istəyirik. Azərbaycanda bu dəyişikliyin olması mütləq və mütləq mənim düşüncəmə görə Rusiya-Ukrayna müharibəsində Ukraynanın qələbəsi ilə bitməlidir və bundan sonra Azərbaycanda mümbit şərait yaranacaq. Təbii ki, dəyişikliyi eləyən Azərbaycan xalqı olacaq, biz olacaq. Onun önündə bizlər gedəcək, sizlər gedəcəksiniz. Onun önündə İlham Əliyev və yaxud da ki onun ardıcıları və yaxud da ki onun təyin elədiyi 125 deputat olmayacaq. Biz olacağıq, siz olacaqsınız və mən əminəm ki Bəxtiyar Hacıyev kimi və Gültəkin Hacıbəyli kimi insan və digər adlarını çəkə bilmədiyim siyasi məhbus və yaxud da ki siyasi məhbus olma ehtimalı olan insanların müdafiəsinə bəli biz bugündən başlamalıyıq. Bəxtiyar Hacıyevin Müdafiə Komitəsi bu günləri, bu gün bu yığıncaqdan sonra əyləşib ən çoxu bir səhifə. Əli Əliyevin Müdafiə Komitəsində mən dedim ona ki, bir səhifə eləyin. Çünki üç səhifəni heç kim oxumur. Bir səhifə müraciət hazırlayıb, onu Amerika, Kanada, İngiltərə olmaq şərtilə Avropa Birliyinin ölkələrinə təcili göndərmək lazımdır. Və sabahdan isə, birinci gündən, iş günündən isə həmən ölkələrin Azərbaycandakı səfirliklərlə görüşlər təşkil etmək lazımdır və bütün bu məsələləri onların diqqətinə çatdırmaq lazımdır və beynəlxalq təşkilatları bizim siyasi məhbusların və siyasi məhbus, potensial siyasi məhbusların müdafiəsinə yönətmək lazımdır. Müsavat Partiyası olaraq bu işdə bizim boynumuza nə düşəcəksə həmişə hazırıq, bundan sonra da hazır olacağımızı bildirirəm. Sağ olun. Əziz dostlar, mən də hamınızı salamlayıram. Bura gələnlərin də hər birinə təşəkkür edirəm gəldiyiniz üçün. Bildiyiniz kimi, dünən Bəxtiyar Hacıyev həbs olundu. Bu, bir ictimai siyasi fəal kimi, həm də Bəxtiyarın bir dostu olaraq mənə çox pis təsir elədi və yaşadıqlarımız, deyərdim, heç də xoş deyil. Hər gün gəlib bizim içimizdən birini aparırlar və biz heç nə eləyə bilmirik əl-qolu vəziyyətdə. Ancaq danışırıq, yazırıq, çox nadir hallarda küçəyə çıxıb etiraz edirik və özümüzü orduruq ki, yaxşı olacaq. Burada məndən qabaq dəyərli siyasi xadimlərimiz çıxışlar elədilər. Təbii ki, mən onların siyasi çıxışları zamanı polikorrekt davranmalarını anlayıram, amma mənim siyasi mənsubiyyətim yoxdur. Ona görə mən çıxışlarımda özümü daha sərbəst hiss edirəm və bildiyim, düşündüyüm bütün fikirləri, daha dağıdıcı fikirləri belə deyim, açıq şəkildə deyə bilirəm və bu gün də elə danışacağam. Birincisi, istənilən bir situasiyada, istənilən bir vəziyyətdə uğur əldə eləmək üçün, nəticə əldə eləmək üçün nə lazımdır? Mövcud şərait, əhatə eləyən şərtlər və əlimizdə olan resursları düzgün qiymətləndirmək. Bizim bugünkü hədəfimiz nədir? Bəxtiyarı, həbsdə olan digər siyasi məhbusları mümkün qədər tez müddətli içəridən çıxartmaq, onların azadlığına nail olmaq. Və bunu eləmək üçün də reallıqları gözümüzün qabağına gətirməliyik. Qərbdən sanksiyaların gəlməyi, yəni dünən bir nəfərə sanksiyanın tətbiq olunmağı, qərb təşkilatlarından işləmək, qərb təşkilatlarına sorğular göndərmək, bunlar hamısı rutin işlərdir, bunlar edilməlidir. Bunlar məsələn texniki tərəfidir, amma ora fokuslanmaq, ora istiqamətlənmək həm yanlışdır, həm də özümüzü aldatmaqdır. Çünki Bəxtiyarın həbsindən bir gün qabaq Avropa İttifaqı Azərbaycanda mislisiz korrupsiya xəbərlərinin yayıldığı ərəfədə Azərbaycan hakimiyyətinə 2 milyard avro dəstək ayırdı. Bilə-bilə ki, bu pulu şəffaf xərcləməyəcəklər. Özümüzü aldatmayaq. Faktiki olaraq demokratik dünya bugün istər qaz məsələsində görə olsun, istər başqa maraqlara görə olsun, İlham Əliyev hakimiyyətinin yanındadırlar. Hə, xalaxətin qalmasının yalandan bir demokratiya məsələsində bəyanat verirlər, çıxırlar, danışırlar, amma bu reallığı dəyişmir. Sadəcə özümüzük. İsrailin tarixinin ilk qadın baş naziri Golda Meir məşhur bir açıqlama eləmişdi. Demişdi ki, biz nə vaxt uğur qazandıq? Biz o vaxt uğur qazandıq ki, biz başa düşdük ki, tamamilə tək başınayıq.
və özümüz hərəkət eləməsək, özümüz tərpənməsək, heç kim İsrail xalqının başına gələcək, başına gələn fəlakətlərə görə oturub ağlamayacaq, gəlib bizim yanımızda dayanmayacaq. Biz də cəmiyyət olaraq nəhayət papağımızı qabağımıza qoyub fikirləşməliyik. Hesablamalıyıq, düşünməliyik, başa düşməliyik ki, bu gün Azərbaycanda demokratik müqavimətin önündə olan siyasi fəallara qarşı aparılan repressiyalar sadəcə o fəallara qarşı repressiyalar deyil. Sabah həmin fəallar artıq tam sıradan çıxarılandan sonra hakimiyyət xalqa keçəcək. Necə ki, bunu biz Yasamalıda, səhv etməmişə, Dadaş Bünyadzadə küçəsi idi. Orada xalqa qarşı necə vəhşilik törətdiyini gördük. Həmin insanlar siyasiləşmiş insanlar deyildilər. Həmin insanlar sadəcə kiçik bir etiraz eləmişdilər. Və indiyə kimi baş verən etirazlarda əgər xalq demokratik düşərgənin, demokratik institutların yanında olsaydı, hakimiyyət həmin vaxt elə öz başına, elə qəddar davrana bilməzdi. Və bugün Bəxtiyarı, digərlərini, Gültəkin xanıma qarşı açılan cinayət işini, hakimiyyət ona görə belə rahat şəkildə edə bilir ki, hakimiyyət ona görə belə özünə güvənli şəkildə, özünə əmin şəkildə davrana bilir ki, bilir ki, xalq ölüb, bilir ki, cəmiyyət ölüb. Baxın, kimin xoşuna gələcək, gəlməyəcək, öz yaxşı işidir. Bəxtiyar Hacıyevin çevrəsində olan, vətəndaş cəmiyyətində təmsil olunan, Bəxtiyar Hacıyevin ofisindən daimi istifadə edən vətəndaş cəmiyyətinin bir xeyli nümayəndələri var. Qərbindən də çox yaxşı əlaqələri var. Dünən o adamlar yox idilər. Dünən o adamlar yoxdular. Hardadılar? Harda ölüblər? Bax, hardasınız? Siz nəyə lazımsınız? Siz nəyə lazımsınız? Əgər belə vacib bir gündə ortaya çıxmırsınızsa, özünüzü ortaya qoymursunuzsa, nəyə lazımsınız? Geri tədbirlərdə iştirak edib şərab içmək və bunun şəklini çəkdirmək müxalifətçilik deyil, nə də vətəndaş cəmiyyəti təmsilçiliyi deyil, nə də aktivizm deyil. Azərbaycanda bugün konkret, radikal, prinsipial, dəyərlərdən güzəşdə getməyən bir hərəkətə ehtiyac var. Və bunu da eləmək üçün konkret prinsiplərlə geri çəkilməyən adamlar lazımdır. Və istər siyasi məhbuslar məsələsində olsun, istər konkret case üzrə olsun, yəni bəxtiyar işi, digər işi, digər məsələlər. Bu məsələlərdə konkret işçi qaydada emosiyalara yer vermədən və belə deyək, digər insani faktorları nəzərə almadan oturmalıyıq, planlaşdırmalıyıq, qərara verməliyik, aksiyadırsa aksiya, azlıqsa acıdıq, davamı, yəni bunları eləməliyik. Ay, səfirliklərə məktub yazacaq, bunu eləyəcəyik, bunlar boş şeydir. O səfirliklərin vecinə deyilik. Hoşunuza gəlsə də, gəlməsə də budur, qardaş. Reallıqda budur, vəziyyət belədir. Özümüz eləməliyik. Və yenə deyirəm, Azərbaycan xalqının, Azərbaycan cəmiyyətinin bu son şansıdır. Oturub düşünməlidir xalq, cəmiyyət düşünməlidir. Ki, artıq bundan sonra hakimiyyətin dəyənəyi bizim başımıza gələcək. Demokratik mübarizənin önündə olan, demokratik mübarizənin ön cəbhəsində dayanan adamları hökumətə qarşı tək buraxmaq sonda xalqın çox pis şəkildə aşağılanmasına, çox pis zərbələr almasına gətirib çıxardacaq. Və mən çıxışımı məşhur Alman şairi Martin Neymöllerin, hamınıza yəqin ki, tanış olan bir şeirindən sitatla yekunlaşdıracağım. Neymöller deyirdi ki, nasistlər sosial demokratları həbs eləməyə gələndə mən səsimi çıxartmadım, çünki sosial demokrat deyildim. Nasistlər yahudiləri götürməyə gələndə mən yenə səsimi çıxartmadım, çünki mən yahudi deyildim. Nasistlər xristiyanları həbs eləməyə gələndə mən yenə dinmədim, çünki mən xristiyan deyildim və nasistlər məni həbs eləməyə gələndə artıq səsini çıxardacaq heç kim yox idi. Bugün Azərbaycanda mən susum, mən danışmayayım, mən dinlənməyim, başımı sakit saxlayayım, təhlükəsizlikdə olacam düşüncəsində olan yüz minlərlə insan var. O insanlar düşünməsinlər, o insanlar düşünməsinlər ki, təhlükəsizlikdədirlər. Əksinə, bugün müqavimətin önündə olan adamlar müəyyən mənada onlardan daha təhlükəsizlikdədirlər. Bugün Azərbaycanda hüquq mühafizə orqanları pərdənin arxasında siyasətə qarışmayan, öz işini görən, sadəcə başını aşağı salıb, necə deyərlər, qoyun kimi öz işini, işinlə məşğul olan adamları necə təhqir edirlər, alçaldırlar, bandat deyil, hamımız bilirik. Gündə bir dənə biznesməni götürür, aparır, yüklüyür, başına qapazı vururlar ki, ayda 200 min gətir, 500 min gətir, bilmirsiniz bunu. Bu, Azərbaycanın reallığıdır və Azərbaycanda on minlərlə insan bu reallığı qəbul edib, bu təhqirləri qəbul edib yaşayır. Və bu insan yaşayışı deyil, insan həyatı deyil, insan ləyaqətlə yaşamalıdır və biz açıq şəkildə xalqımıza deməliyik ki, cəmiyyətimizə deməliyik ki, özünüz öz ləyaqətinizi qorumaq üçün müqavimət göstərməlisiniz. Əgər siz bunu eləməsəz, bir ovuc, bütün imkanlar əlindən alınmış, bütün resursları əlindən alınmış, tam blokadada olan insan bunu sizin yerinizə eləyə bilməyəcək. Çünki bizim buna gücümüz yoxdur. Biz sadəcə öz dəyərlərimizi qorumaq üçün
Azərbaycanda demokratik müqavimətin son ocağını ölməyə qoymamaq üçün canımızı sipər eləyib diyana bilirik. Bu nə qədər davam edəcək bilmirik. Amma bütün hallarda əgər xalq, cəmiyyət aktiv şəkildə bizi dəstəkləməsə, əgər xalq bugünkü status quo mövqeyində dayanıb, gözləmə mövqeyində dayanıb bu prosesə davam eləsə, o zaman Azərbaycanda heç bir xoşbəxt dəyişiklik olmayacaq. Bu qədər və Bəxtiyar Hacıyev azadlıq tələb edirəm və Bəxtiyar Hacıyevin eləcə də digər siyasi məhbusların azadlığı üçün bundan sonra bir ictimai fəal kimi əlimdən nə gəlirsə öz adıma edəcəyimi buradan bəyan edirəm. Təşəkkürlər diqqətiniz üçün. Var olun. Burada həbsdə olan Əli Əliyevin müavini cavab verir. Gün tədbirçisi sağlarına hamısını salamlayıram mən də. Bugün Bəxtiyar bəyin həbsi Azərbaycanda bir həm də absurd mövqedə duran bir şəkildə yaradılıbdır. Xuliqanlıq törədən Azərbaycan hakimiyyəti Azərbaycan məhkəmələrinə sifarişlə hökm oxutduran, onların bu cür şəkildə hörmətsizliyi göstərən, alçaldan Azərbaycan hakimiyyəti Bəxtiyar bəyi məhkəməyə hörmətsizlikdə və xuliqanlıqda belə deyək, suçluyur. Onu bu səbəblə həbs qəti imkan tədbiri bir ay 20 gün verilib. Növbəti həbs müddəti nə qədər olacaq o hələ də bilinmir. Yanvar ayının əvvəlindən bu günə qədər Əli Əliyevə 4 müxtəlif hökmlər oxutduran, yəni müxtəlif cinayət işləri ilə 4 hökm oxutduran, ümumilikdə 11 hökm oxunub Əli Əliyevə 11 ay ərzində. Bu hakimiyyət nə istədiyini, nə etdiyini bilmir. Sadəcə olaraq kim danışırsa istədiyi şəkildə, kim həqiqəti deyirsə istədiyi şəkildə həmin adamları susturmağa çalışır. Sadəcə olaraq danışma, həqiqəti bildirmə, cəmiyyəti hansısa bir şəkildə oyatma, nələrsə, nələrisə açıqlamaq lazım deyilsə deyilməsin, bu danışılmasın. Bu günə qədər Bəxtiyar bəyin açılmış cinayət işi bu gün baş verməyib. Təxminən bir il bundan öncə baş vermiş bir hadisə indi mi yadlarına düşdü Azərbaycan hakimiyyətinin? Xeyr, sadəcə bu gün lazım oldu onlara ki, yox, artıq Bəxtiyar bəyə belə deyək də, təminimiz yoxdur, onu susturmalıyıq, onu həbs etməliyik. Bu həbsin arxasında tək xalqın susqunluğu durmur, eləcə də bizlərin ancaq həbsdən həbsə, hansısa müdafiə komitələrində bu cür şəkildə toplanmağımızdır. Yalnız hansısa məhkəmə önündə ictimai fəalların müxalifətin bircə, hansısa bir hissəsini bircə görməyimizdir. Bugünə qədər Azərbaycan hakimiyyətinin xalqın susqunluğu ilə yanaşı Azərbaycan ictimai fəal cəmiyyətinin və müxalifətinin paramparça olmasıyla istifadə edərək öz zülmlərini, öz qanunsuz hərəkətlərini və bugünə qədər etdiyi cinayətləri edibdir. Ölkədə saysız hesabsız korrupsiya əməlləri hər kəsə agahdır. Bunu ən belə deyək də, savadsız vətəndaşdan belə aliminə qədər hər kəs bilir. Amma susur. Nədənsə susur. O nədənlər çoxdur. Kimsə ailəsinə görə, kimsə işinə görə, kimsə tutduğu mövqeyinə görə, kimlərsə bizneslərinə görə qorxur. Bir gün hamıya belə deyək, bu təsir eləyəcək. Bir gün hamının qapısı döyüləcək. Bir gün hamıya bu zərbə toxunacaq. Bir zərbə toxunduqca bir-bir səs qaldırdıqca və hansısa bir kütlə bu şəxsə, kiməsə dəstək olduqca bu şəkildə də Azərbaycan hakimiyyəti öz istədiyini edəcək, istədiyi şəxsi həbs eləyəcək. Nə vaxt ki, Azərbaycan xalqı ümumilikdə, yəni mən burada təbəqələri ayırmaq istəmirəm, ictimai fəallar, siyasilər və ya digərlər ümumilikdə Azərbaycan xalqı nə vaxt bir olmaq istəyəcəksə, nə vaxt ki, Azərbaycan xalqı bir olacaqsa, onda bu cür həbslərin, bu cür qanunsuz addımların və ölkədə baş verən korrupsiyanın da, digər cinayətlərin də qarşısı almaq iqtidarında olacaq və bu hakimiyyəti ən azından yola salmaq gücündə olacaq. Bu günlərə hələ ki, o birlik yoxdur, bu günlərə hələ ki, Azərbaycan xalqının qorxu içində, susquyla evində oturub izləmək reallığı davam edir.
və bu davam etdikcə də Azərbaycan hakimiyyəti öz istədiyini edəcək. Bəxtiyar bəyə və digər siyasi məhbusları azadlıq tələb edirəm. Çox danışmaq istəmirəm. Sağ olun. Demək ki, bu müdafiəçisi Fuad Həsənov iştirak edir. Mən düşünürəm ki, Fuad bəyin düşüncələri var. Bəxtiyar bəyin həbsi ilə bağlı. Deyir ki, Fuad bəy. Təşəkkür edirəm, Müfət bəy. Uzun müddətdir məlum səbəblərdən, yəni ictimai o qədər də görüntülü olmadığına görə. Ona görə əksər vaxtı sözüm hüquq müdafiəsi də hesab edirəm, bu kateqoriya aid edə bilmirəm tamlıqla. Amma təbii ki, yenə də öz kanallarımızla, mümkün saydığımız vasitələrlə öz işimizi davam etdiririk. Əvvəla hamınızın beynəlxalq insan hüquqları günü münasibətində təbrik edirəm. Yəni, bu bariz insanların hüquq müdafiəsi fəaliyyətində iddialı olan insanların hamısının bu işdə yəni bu təbrik almağa bir layiqliyi var. Mən xatırlayıram ki, uzun müddət bundan əvvəl yəni siyasi bir fəaliyyət olduğu dövrdə də aksiyalar olanda, müəyyən şüarlar səsləndiriləndə, hansısa problemlərin ictimailəşdirilməsi üçün müəyyən addımlar atılanda dəfələrlə ictimaiyyətdən belə reaksiyalar görmüşdüm ki, yaxşı ki, xalq cəbhəsi, yaxşı ki, müsavat və yaxud da digər o zaman mövcud olan digər partiyalar bu addımları atdılar. Ondan sonra doğrudan da hansısa məsələlərdə hökumət bir balaca öz mövqeyinə sərt nəzər eləməyə məcbur oldu. Ən son zamandan misal çəkmək istəyirəm. 2019-cu ilin yanvarında baş verən aksiyadan sonra, onda hələ məhsus stadionu bağlanmamışdı ictimaiyyətin tam üzünə. Ondan sonra bunlar qaz limitini qaldırdılar və s. digər addımlar atdılar. Yəni, o nüansların hamısını saymaq fikrim yoxdur. Yəni, nəyi demək istəyirəm? Burada toxunmaq istədiyim yansı oldu ki, Azərbaycanda siyasi, ictimai, siyasi mübarizədə bu öhdəliyi sanki çiyinlərində daşıyan artıq institusiyalaşmış kəsim var, yəni bir qruplar var və xalq da o baxımdan həm də bu konforta yiyələnir, rahat hiss edirlər özlərini. Fikirləşirlər ki, onlar artıq eləyəcəklər, yəni bu bizim işimiz deyil və siyasətə qarışmıran tezisi əslində çox rahat istifadə oluna bilən və bu konfortu yaradan və artıq geniş formada legitimləşmiş bir məsələdir. Yəni, bu onların işidir və s. Amma hadisələr göstərir ki, hakimiyyət bu məsələlərdə, yəni ictimaiyyətin narazılığını idarə etmək, onu yönləndirmək, qarşısını almaq məsələsində həm daha çox hiləgərdir, həm də deyərdim ki, hələ də ağıllıdır. Yəni, biz düşünməyək ki, bunlar ağılsızdırlar, nə elədiklərini bilmirlər, atdığı adımlar onlar üçün həm də acı perspektiv nümayiş edir. Ağılın çoxluğu da bəzən insana mane olurdu. Yəni, ağıl hər halda ədalətli qərarlar verməyə imkan yaratmadığı hallarda çox olur. Çünki şeytana məxsus ağıl olur. İndi o baxımdan mən fikirləşirəm ki, Rusiya ilə Azərbaycan hal-hazırda ciddi şəkildə öz hərəkətlərini bayaq bir natiqlərdən biri qeydilədi, sinkronlaşdırıb, amma sinkronlaşdırmaqdan əvvəl həm də onlar fəaliyyətlərini həmrəyləşdiriblər. Ciddi şəkildə həmrəyləşdiriblər və mən o baxımdan düşünürəm ki, həbslərə individual qaydada belə sadəcə komitələr kimi, yığcam-yığıncaqlar kimi yığışıb da, dağılışıb və komitə fəaliyyəti kimi öz töhfəmizi verməklə bitməsin deyə, yəni bununla məhdudlaşmayaq deyə, bütün xalq, vətəndaş cəmiyyəti, siyasi partiyalar həm addımlarında sinkronlaşmalıdırlar, yəni öz fəaliyyətlərinin icazə verdiyi təbii ki formatda və eyni zamanda həm rəyləşməyi bacarmalıdırlar. Bəxtiyar Hacıyevin bu ilk həbsi deyil. Yəni, vaxtı ilə həbs olunmuşdu və müəyyən müddətdən sonra azadlığa bıraxıldı. Sonra dəfələrlə həbsə məruz qalıb, işgəncələrə məruz qalıb, təhqir edilib və s. Bu baxımdan bu sonuncu deyil və mən başa düşürəm ki, hakimiyyət sisteminin dağılmağını qəti istəmir. Üzr istəyirəm, ən azı düşünürlər ki, 2050-ci ilə qədər hələ neft sərvətləri toplanacaq və bu hakimiyyət qalmalıdır, yəni bu qrup hakimiyyəti. Ailənin dar elədiyi hakimiyyət qalmalıdır və bunun mənfəətini birinci növbədə onlar görməlidirlər. O baxımdan sistemin dağılmağını qəti istəmir, amma sistemin dağılması üçün də şərtlər çoxdur. Yəni, dediyim ki, həm sinkronlaşma, həm də ki, o əmrəyləşmə olmalıdır. Beynəlxalq təşkilatların görüşlər və yaxud da onlarla müzakirələr heç bir effekt verməz məsələsində mən əgər peşəkar yanaşmaq istəsək, tam qəbul eləmirəm. Yəni, elə düşüncədə deyirəm. Məsələn, dünən 9 dekabrda Avropa İttifaqı
İngiltərə səfirliyi və Amerika səfirliyinin birgə təşkilatçılığı ilə bugün qeyd olundu və ilk dəfə idi mən deyərdim ki, bəlkə də bu həm də Bəxtiyar bəyin ictimai nüfuzu və tanınanlığı ilə bağlı məsələ idi, bu, burada mühüm rol oynayır. Onlar açıq şəkildə, açıq mətnlə qeyd elədilər ki, bu çox pislənəcək bir haldır, biz bunu qətəliyinəyik, biz bunu pisliyirik və bununla bağlı müəyyən ölçülər götürəcəyik. Yəni, elə fikirləşməyək ki, biz yalnız onları unutmayız. Başa düşürəm, anlayıram ki, bu çıxışlarda, mesajlarda, xalqa verilən mesajlarda məsələni bir balaca önə verib yenə də cəfanı onlar çəkməlidir deyə. Yəni, beynəlxalq təşkilatlar bunu həll eləsin və yaxud da siyasi partlar ancaq həll eləsin. Yəni, o qəbildən olan bir məsələ çevrilməmək üçün İlkin bəyin tezisini mən əzm eləyirəm. Amma təbii ki, amma bu mütləq olmalıdır. Yəni, mütləq bu davam eləməlidir. Mən düşünürəm ki, Mehman bəyin azadlığa çıxmasında həm də Avropa parlamentinin yekdilliklə verdiyi qərarın oynadığı rol qədər elə bir həddə qədər biz prosesi aparmağı bacarmalıyıq. O baxımdan, yəni bu iş davam edir, mən yəni istəyirəm bu nüanslarının hamısından bağlı danışmayayım burada, yəni bu iş davam edir, yalnız mən tərəfindən deyil, təbii ki, davam edir. Kifayət qədər bu spektri genişdir və mən ümid edirəm ki, Bəxtiyar bəyi o qədər də həbsdə saxlaya bilməyəcəklər. Yəni, bu növbətçi bir maddə ilə açılmış cinayət işini bunlar uzun müddət saxladılar, 221 və digər maddə ilə birlikdə. Xuliqanlıq və məhkəmə görməsizliklə uzun müddət saxladılar davranışı yenə də nəzarətdə saxlamaq üçün, amma görürlər, artıq görürlər ki, bu artan xətlə gedir, ictimai etiraz da var. Yəni təbii ki, biz o kütləviliyi təmin edə bilməmişik, amma bu var da, bu sosial medianı bu qədər küçümsəyə bilmərik ki, ancaq orada yazmaqla heç nə dəyişə bilən deyil. Bu baxımdan mən Bəxtiyar bəyin həbsdən azad olunması ilə bağlı bütün atılacaq addımlarda iştirak etməyə hazıram, onun üçün də buradayam və yeri gəlmişkən Gültəkin xanıma qarşı açılmış eyni qaydada, xüsusi ittiham qaydasında açılmış cinayət işi ilə bağlı cinayət işini də ona qarşı olan davranışları kəskin şəkildə pisliyirəm və bundan başqa həbsdə olan bloger fəaliyyətini göstərmiş, tətir hadisələrinin açılmasında müstəsna xidmət olmuş, iş olmasının müstəsna xidmət olmuş jurnalistlərimiz, blogerlərimiz, Əvəz İnalı daxil olmaq, Abid Qafarov daxil olmaq və İlham Aslanoğlu daxil olmaq, digərlərinin hər birini müdafiədə davamlı şəkildə öz addımlarımızı əsirgəməməliyik. Minnətdaram hamınıza. Əziz dostlar, biz bilirik ki, Azərbaycan hakimiyyətinin repressiya siyasətindən xüsusi pay alan inanslı şəxslər də var. Sonra bir yerlər kəsindən 4 üzvü bu günlərdə uğurlanır.